Azərbaycan nümayəndələri ilə Qarabağ erməniləri arasında görüş keçirilməyi ilə bağlı Lavrov mətbuat konfransında açıqlama verdi. Sizcə bu diyaloq hansı səviyyədə keçirilib və bu diyaloqların artıq mütəmadi aparılması Azərbaycanın Xankəndidə, Xocalıda və o ərazilərdə öz suverenliyinin bərpa etməsi, öz hüquqlarının, qanunlarının ora inteqrasiya edilməsinə nə kimi tövhələr verəcək? Və Qarabağ erməniləri buna hazırdılar mı? Biz əslində Qarabağ ermənləri buna çoxdan hazırdılar və siz diyaloq deyirsiniz, mən onu ünsiyyət adlandırardım və bu ünsiyyət artıq aparılırdı. Ünsiyyət dayandırıldı nə vaxt? Ünsiyyət dayandırıldı Ruben Vartanyanın orada apardığı dəyişikliklərdən sonra. Amma gördünüz ki, növbəti dəyişikliklər baş verdi Qarabağda və görünür məhz Azərbaycan tərəfi ilə ünsiyyətə az çox haqq edən kimsə bu dəyişiklikdə ön plana çıxdı. Ona görə də bu ünsiyyət təzədən bərpa olunur. Bu amma nə danışıqdır, bu nə dialoqdur. Bu müəyyən məsələlərlə bağlı Azərbaycan dövlətinin mövqeyini oradakılara çatdırmaqdır. Azərbaycan dövlətinin tələbini oradakılara çatdırmaqdır. Tələb də nədən ibarətdir, o heç kəsə sir deyil. Və ümumiyyətlə, Rusiya Xarici İşlər Nazirliyinin bu haqdakı açıqlaması, birbaşa nazirin özünün bu haqda açıqlaması ona xəbər verir ki, müəyyən müsbət dəyişikliklər var.